Facebookun rəhbəri Mark Zuckerberg Facebook və Instagram sosial şəbəkələrində həmçinin WhatsApp Messenger-ında yaranan fasilələr nəticəsində 4 saat ərzində 6.6 milyard dollar itirib. Bu barədə Forbes jurnalı məlumat yayib. Oktyobrun 4-də sözü gedən tətbiq etmələrin işində 7 saat davam edən problem yaşanıb. Bu zaman Privacy Affairs nəşrinin yazdığı məlumata əsasən 1.5 milyard Facebook istifadəçisinin məlumatları qara bazarda satışa çıxarılıb. Digər mənbələr isə bunu təkzib edib. Down Detectorun məlumatına görə bu Facebook tarixində ilk böyük xəta olub. Dünyanın bir sıra ölkələrində TikTok sosial şəbəkəsinin işində də problemlər yaşanıb. Zoom və Tinder platformaları da qısa müddət çöküb. Oktyobrun 5-də Google-a məxsus Gmail poçt xidmətinin işində Amerika Birləşmiş Ştatları ərazisində problemlər müşahidə olunur. Amma bu müddətdə Telegram tətbiqində 2 dəfəyə qədər istifadəçi artımı müşahidə olunub. NetBlocks şirkətinin hesablamalarına görə Facebook, Instagram, Twitter, WhatsApp və Facebook Messenger-ın çalışmadığı hər saat dünya iqtisadiyatında 215 milyon dollar xərç yaradıb. Həmin şəbəkələrin 3 saat ərzində çalışmaması dünya iqtisadiyatına 645 million dollar məsrəfə səbəb olub